Nəhayət gözlənilən səfər baş tutdu. Rusiya prezidenti son 24 ildə ilk dəfə Pxenyandadır. Vladimir Putin Şimali Koreya 2 günlük dövlət səfərinə gedib. Pxenyan aeroportunda onu Şimali Koreya lideri Kim Chen Un qarşılayıb. Tərəflər arasında geniş tərkibli, ardınca isə təkbətək görüş keçirilib. Tərəflər beynəlxalq vəziyyət, təhlükəsizlik məsələləri, enerji, iqtisadiyyat, nəqliyyat və kənd təsərrüfatı sahələrindəki əməkdaşlığı müzakirə ediblər. Vladimir Putin Şimali Koreyanın Rusiyaya olan dəstəyini yüksək qiymətləndirdiyini bildirib. Ötən il sizin Rusiyaya səfəriniz nəticəsində biz dövlətlərarası münasibətlərimizin qurulmasında mühüm irəliləyiş əldə etdik. Bugün uzunmüddətli perspektiv üçün münasibətlərimizin əsasını təşkil edəcək yeni fundamental sənəd hazırlanıb. Biz sizin Rusiya siyasətinə, o cümlədən Ukrayna istiqamətindəki ardıcıl və sarsılmaz dəstəyinizi yüksək qiymətləndiririk. Mən 10 illiklər boyu tətbiq edilən hegemon siyasətə, Amerika Birləşmiş Ştatlarının və onun havadarlarının Rusiya Federasiyasına qarşı imperialist siyasətinə qarşı apardığımız mübarizəni nəzərdə tuturam.